Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə Füzuli rayonunun 1-ci Zovcuq qəsəbəsində yerləşən 26 nömrəli məktəbin tarix müəllimi İlxan Abbas Yusufoğlu tərəfindən müraciət. Cənab Prezident, 2020-ci ilin iyul ayının 14-dən 15-inə keçən gecə Bakıda keçirilən mitinqdən sonra hüquq-mühafizə orqanları tərəfindən bir qisim şəxs həbs edilib. Onların günahkar, günahsız olması barəsində fikir yürütməkdən uzağım. Amma düşünürəm ki, onların azad edilməsi mümkündür. Beynəlxalq qurumlar Azərbaycan Respublikasına dair sanksiyalar tətbiq edilməsi fikirlərini səsləndirirlər. Heç kəs istəməz ki, Azərbaycan dövlətinə qarşı belə qərar qəbul edilsin. Bu, Azərbaycan dövlətçiliyi tarixinə xələl gətirən addımlardan biri olardı. Bir də həbs edilmişlərə qarşı hüquq-mühafizə orqanlarının rəftarına aid çoxlu şayələr gəzir. Cənab Prezident, bütün bunların qarşısını almaq üçün, aradan qaldırmaq üçün sizdən dönə-dönə xahiş edirəm. 14 iyul mitingindən sonra həbs edilmişləri və beynəlxalq təşkilatların siyasi məhbus adlandıra biləcəyi hər kəsi azad edəsiniz. Məni bu müraciətimə görə çoxları tənqid edə bilər. Məni tənqid etmək lazım deyil, məni təqdir etmək lazımdır. Müraciətimin mahiyyətinə varmaq lazımdır. Kimsə deyər ki, bir nəfərin müraciəti əsasında prezident belə bir addıma atmaz. Mənim müraciətimə yüzlərlə, minlərlə ziyalının qoşulmasından sonra prezident belə bir addıma ata bilər. Bir də bir nəfərin addımı ilə tarixdə çox hadisələr baş verib. Tunisdə bir müəllimin polislə toqquşmasından tarixə Ərəb Baharı adlı bir anlayış düşdü. Olar ki, mənim müraciətim və mənə qoşulan yüz minlərlə insanın müraciətindən sonra prezident bu adamları bağışlayar və Azərbaycan tarixinə 2020-ci ilin avqust bağışlanması, avqust sevinci adlı bir anlayış düşər. Yenə də Cənab Prezident, sizdən xahiş edirəm, 14 iyul mitingindən sonra həbs edilmişləri və beynəlxalq təşkilatların siyasi məhbus adlandıra biləcəyi hər kəsi azad edəsiniz. Sonda Azərbaycan Respublikasının dövlət başçısına sonsuz sevgilərlə İlxan Abbas Yusufoğlu.